Son zamanlar Bakıda qarğaların sayı artıb. Xüsusən mütəxəssislər boz qarğaların sayının daha çox aldığını deyirlər. Paytaxta məskən salan bu qarğalar yırtıcı quş hesab olunur. Belə ki, o digər quşlarla qidalanır. Son 5 ildə Bakı şəhərində olan bəzək quşları demək olar ki, 60-70% azalır. Bunu boz qarğadır. Bunun səbəbi boz qarğadır. İlk namizədlik dissertasiyası qarğalar haqqında olan biologiya elmlər doktoru Professor Qara Mustafayev deyir ki, Bakıya ilk qarğa hücumu 2000-ci ildə başlayıb. Abşoran yarımadasına birinci dəfə gəlib nəsil verməyə. Ondan qabaq Azərbaycanda hər yerdə yayılmışdı. Professorun sözlərinə görə o vaxt həyəcan təbili çalınıb, amma məsələyə reaksiya verən olmayıb. 3 dənə yuvası vardı. Bir-bir də bilirdim yuvası hardadır. Götürdüm bir məqalə yazdım. Bakıya qarğa hücumu başlandı. Ki gəlin bu üç yuvanı köməkləşəyin, dağdağın, bu ən yaxşı kömək yoludur. Bu yuvalar dağdağ. İlk cəhdin yuvasını dağıtdınsa, yumurtasını tökdünsə yerə, çıxıb gedir dağ. Amma bir 30 cüt, 50 cüt, 100 cüt olandan sonra o kömək eləmir. Qarğaların şəhərə köç etməsi isə digər quşların yoxa çıxmasına gətirib çıxarır. Xırda quşların balalarını, yuvalarını dağıdırlar. İmkanı çatan deməli, balaca quşları, onların yuvalarını və s. balalarını yeyir. Mütəxəssislər hesab edir ki, boz qarğanı paytaxta gətirən bir çox amillər var. Yeni yaşayış massivlərinin salınması, yaşıllıqların, xüsusən də hündür ağacların sayının çox olması. Amma əsas amil zibilxanalardır. Orada tullantı çoxdur. Onların yem bazasıdır, gedir yemə. Yem olmayan yerdə qarğa buradan ağayırır. Həyat tərzinə görə yırtıcı quşdur. Əgər sayı çoxalarsa zərər verə bilər. Qışda Bakı şəhərində 20-30 min boz qarğa qışlayır. Şəhər şəraitində, yaxud da hətta başqa şəraitdə, sayı həddən çox artanda nə olur ziyanlı? Yatanda o 10 min, 15 min qarğa gəlir Bakı şəhərinə, damlara qonursa, damı çirkləndirir. Üç ildən sonra damır. Çünki onu zılı zıl deyirik biz onun peyninə. O zılı turşu kimi dağıdır, o dəmirin yırtır. Boz qarğa təbiətdə sanitar rolunu oynasa da, şəhər təbiəti üçün zərərli hesab olunur. Boz qarğanın ən pis xasiyyəti odur ki, özündən xırda quşların yuvasını tapır, yumurtası varsa yumurtasını içir, sındırıb, yumurtası yoxsa körpə balasa balasını götürür, yiyir. Beləliklə, Bakı şəhərində indi-indi bəzək quşları, gözəl-gözəl, nağməkar quşlar, yaşıllıq çoxalmışdı. Onunla əlaqədar tökülüşmüşdülər Bakı şəhərinə, hər yeri şən eləyirdilər. Qarğa dadanandan sonra bura bir dənə yuva tikdi. Akademiya həyətində hündür bir sərv ağacında bir yuva tikdi. Bir yuvada olan bir cüt qarğa akademiya həyətində, universitetin həyətində olan 10-15 növ bəzək quşlarının hamısını qovuşardı. Mütəxəssislər hesab edir ki, bu quşdan yaxa qurtarmaq üçün gərək onun yem bazası məhv edilsin və onların yuvaları dağıdılsın. Amma belə olduğu halda da onların çoxluğunu nəzərə alsaq, insanlar bu quşların hücumuna məruz qala bilər. Harda məkan tapıbsa, böyük şəhərlərdə bəlaya səbəb olur. Qarğa insanlara da hücum çəkir, çünki ac olanda. İnsanlar kəsəndə qabağını kəsir, cümür insanın üzərinə. Nəinki insana, özündən böyük yırtıcı quşa, qartala hücum eləyə bilər, o halda ki, onun yuvasına təhlükə var. Boz qarğa problemi təkcə paytaxta deyil. Uzun illərdir inkişaf etmiş Avropa ölkələri də onunla mübarizədə acizdir. Bax, təhlükə budur. Nəyək? Dünyanın təcrübəsi. Heç bir xeyri, uğurlu bir gəlin biz eləyək deməyə gücüm çatmış. Ona görə ki, Moskvada ona mübarizə aparmaq üçün yangın söndürən komandaları danışıblar. Böyük təzliqlə suyu vurub yuvanın altından keçib gedib qonşu o bir ağacda tikib təzəsiz. Amma elə mütəxəssislər də deyir ki, mütləq şəkildə bu məsələdən bir çıxış yolu olmalıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinə isə bildirilir ki, quş ovuna qoyulan mövcud qadağalara görə bu növün sayı artır. Alimlərimiz məhz bu məsələyə bir qədər diqqət yetirməli və yaxın 10 il ərzində bu sayın neçə dəfə çoxalacağını hesablamalıdırlar. Əks halda bir neçə il sonra çıxış yolu qalmayacaq. Bizdən demək, bu gündən günə abadlaşan paytaxtda bir gün zibilxanalar da bitəcək. O zaman ac qarğalar küçələrdə kimə hücum çəkəcək? Bax, bu məsələ bir qədər maraqlıdır.
Pərvin İsmailova, Sultan Məmmədov, Elgin Hümbətov, Royal Muğanlı, Space. Xüsusi olaraq hər həftə üçün.